balaca əməliyyat keçirmişdi, yüngül. Hazır ola gəldi. Hətta özü də dedi ki, mən bir balaca, gəli mən də həkimə göstərim, bir balaca səvriyim ağrıyır. Düzü onda heç vaxt ağır olmayıb. Mədə ağırsa, mədəsindən şikayət olub. Amma ürəkdə heç bir problem olmayıb. Həminəsə o günü dedi mənə ki, biraz mən də dedim. Mən də dedim ki, mütləq get göstər. Əlbəttə ki, gedib göstərmək lazımdır. Dedi, hə, düz deyirsən, böyle sakit adam da səbirlə danışırdı. Hə, dedi, gələk gedən bir yoxlatdıram özümü. Baxınca belə söhbətimiz oldu. Hacı xəstəxanada olduğunda mənə yazmışdı və mən çox nigaran idim, çox narahat olmuşdum. Dedi ki, xəstəxanada olduqda biz onunla yazışırdıq. Mənə dedi ki, narahat olma, indi gəlirəm. Gəlirəm, rahat danışarıq. Mən də gözlədim onu, gəldi və gəldiyində çox bərk qucaqladım onu. Çox narahat olmuşdum ona görə. Dedi ki, narahat olma, məndə bu kimi ağrılar keçmişdə də olub. Buna oxşar ağrılar keçmişdə də olub. İnsanlar arasında bilinən ijoqa, yəni mədə ağrısı, elə hesab edirdi ki, ijoqası var. Həmin gecə çox söhbət elədi Hacı ilə. Allahla bağlı suallar verirdim ona. Bir neçə mövzu haqqında danışdıq. Necəsə oldu, ölüm mövzusu açıldı. Mənə dedi ki, mənim üçün ölüm çox rahatdır. Biraz səccada görə, dedi, narahat olaram. Mənim balaca qardaşım səccada görə. Mən dərhal bildirmək istədim ki, mənim üçün bu, özüm üçün çox ağır olar. Bir qədər belə baxdı, sonra dedi ki, amma ona da sən baxarsan da. Mənə dedi ki, mənim üçün dua elə, bu ağrım keçsin, oruc tutmaq istəyirəm. Artıq sübh azanına 10-15 dəqiqə qalmışdı. Gəldi məni çox öpdü, qucaqladı və dedi ki, çox-çox ağıllısan, maşallah çox ağıllısan. Belə dedi mənə, mən də onu bərk qucaqladım və bu da bizim Hacı ilə son görüşümüz idi. Ondan sonra mən öz otağıma, o isə dəstəmaz almağa getdi. Bu qədər. Görüşməyim, ondan bir-iki gün qabaq görüşmüşdüm. Amma həmən gün idi. Gecə mənə zəng elədilər uşaqlar. Demədilər, dedilər, narahat. Dedilər, narahatdır. Mən də getdim evlərinə. Başa düşə bilmirdim. Yəni mən dünyasını dəyişmiş adamlar görmüşəm də daim rəhmətə gedir. Yəni çox adam görmüşəm dünyasını. Bunda hiss olunmurdu. İbn uzanıb. Gördünüz, hə? Siz özünüz. Hə, gördüm. Uşaqlar dedi ki, neyini? Dedim, aparaq balnicə. Onlar da mənə deyə bilmir ki, biz kesinib. Dedim, aparaq balnicə. Skoro, təcili yardım gəlmişdi, aşaqlıydı. Apardıq balnicəyə. Amma görürəm ki, uşaqlar ağlayırlar. Amma başa düşə bilmir, elə biləm, elə özündə dör. Danışıram onunla ki, nə olub, nə olub. Görürəm ki, elə bəm uzanıb. Gözün yumu uzanıb, hə, deyirəm, həm halı yoxdur danışmaq, danışdırıram onu, heç ağlıma da gəlmir ki, belə bir şey. Nədən deyirdim, nə olub, aran ağrıyır, belə də danışıram, sual verəm. Bilmirdiniz ki, rəhmətə gedim. Yox, yox, yox. Sonra biz mərkəzi klinika getdik, orada biz ki, o təcil yardım şöbəsinə girəndə, mən baxıram, hamısı ağlayır uşaqlar, amma indi biz mənə görəndə saxlayırlar özlərini.
Mən də başa düşə bilmirəm. Sonra oradan bir həkim var idi, o dedi ki, biz axı puls, o dedilər şey vursunlar, o dedi ki, puls yoxdur. Onda elə bir ki, elə bir. Gələy gözlərim, nur yarım, necarım.